Bir Tale Dastanı. Başına ip salıp seni o tarafa, bu tarafa çekirler. A bədbaxt, a yazık, a məzlum insan. Sənin xəbərin yoxdur mu? Sənin başında nə qədər turp əkilib, hələ də əkillər. Gözlərin yumulub, ağlın alınıb, yatırsan, yuxunda görürsən al, əlvan, fərqli-fərqli şəkillər. Bax beləcə, o yuxuda yaz keçir, yay keçir, payız ötür, qış keçir. Sənin taleyinlə oynayanlar isə qara əskidən sənə sil qara don biçir, əmmamə biçir, paltar biçir, sənə tale yazır, sənin taleyini seçir. Sən isə hələ də yuxu görürsən. Yuxuda görürsən al, əlvan, fərqli-fərqli şəkillər. Gedirsən ölənlərinin üstünə, qoyursan gül, çiçək, böyük-böyük əklillər. Bu minvalla günlər, aylar, illər ötüb keçir sərasər. Bilmirəm, bilmirəm nətər deyim, nətər deyim səni uyxudan ayıldım. Başına sığal çəkərdim, amma qorxuram. Qorxuram yuxun daha da dərinləşər. Bilmirəm, bilmirəm nətər deyim. Yatdığın yuxuda gördüyün o rəngli şəkillər ancaq və ancaq yuxu olduğunu anladım sənə. Bilmirəm, bilmirəm səni necə ayıldım o yuxudan. Necə? Necə bu müqəddəs istəyimə çatım? İlahi, mənə bir yol göstər. Necə bu istəyimə çatım? Bir təhər qalxasan, biləsən ki, gördüyün yuxuymuş. Aylasan, görəsən ki, bədnamlar başında turp əkiblər. Görəsən ki, qara nimdaş əskidən sənə paltar tikilib. Sən isə onun pərçimindən çıxa bilmirsən, çıxmaq istəmirsən. Pərçimlənib vücuduna nimdaş, üfünət qoxusu verən o qara isi. Bağlayıb əlini, qolunu, beynini, zeynini düşünə bilmirsən. Necə idim? Necə idim ki, səni bir təhər ayıldım o yuxudan? Anlayasan ki, sənin gələcəyinə də paltar biçilib. Nə zərzibadan, nə ipəkdən, nə kətandan, nə yundan. Məhz qara əksidən. Necə edim ki, sənin bu taleyini sənə anladım.